Salamlayıram sizləri. Bir çox ölkələrdən baxırsınız, dəstək olursunuz. Hər birinizə öz minnətdarlığımı bildirirəm. Çox sağ olun. Dostlar, video mən keçməzdən əvvəl sizə Əlifət şirkətinə məxsus 100% xalis zirə yağları haqqında məlumat vermək istəyirəm. Mən 1000 illərdən bəri müalicə üsullarından biri olan qara zirə yağı və onun faydaları həqiqətən çox böyükdür. Qara zirə yağının tərkibində olan maddələr bir çox xəstəliklərin müalicəsində istifadə olunur və tez bir zamanda öz təsirini göstərir. Xalis qara zirə yağı immun sistemini tez bir zamanda gücləndirir. Hazırda bildiyimiz kimi xəstəliklər və viruslar çoxalıb, xalis qara zirə yağından istifadə etməyin tam zamanıdır. Deməli, xalis zirə yağını əldə eləmək üçün deməli, Facebook, Instagram səhifəsindən deməli, sifariş verə bilərsiniz. 51-977-99-99 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Çatdırılma da özlərində vardır. Və deməli, şəhərdə bir çox yerlərdə Avis apteklərində də vardır. İstəsəniz, oradan da əldə eləyə bilərsiniz. Qara zirə yağı qədim zamanlardan bəri insanlar tərəfindən bir çox xəstəliklərin müalicəsində istifadə olunur. Həmçinin bu yağ immuniteti gücləndirir və orqanizmin işini stabilləşdirir. Bu yağı həm böyüklər, həm də uşaqlar profilaktik məqsədlə il boyu istifadə edə bilərlər. Əlifət şirkəti Efiopiyada birinci soyuq sıxımla əldə edilmiş 100% təbii qara zirə yağlarını sizə təqdim edir. Deməli, bu induşkanı mən necə hazırlayacaq? Bunu deməli, duzun içində pişirəcək. İndi onu göstərəcəm necə. İç hissəsi nə isə bunu deməli, keşini, şüyüd, göy soğan, kövər, turşəng, bir də baş soğan doğrayacaq. Deməli, bu iç hissəsinə bir də nar əlavə eləyəcəyik, narı dənəliyib əlavə eləyəcəyik. O da zövqə öyrədim, yəni maaşmaz dögürəm, həvəskaram. Deməli, bunları hazırlayacaq, bu ləvəngi kimi iç hissəsinə dolduracaq. Doldurandan sonra deməli, kağız fəlqəyə bükəcəyik, bükəndən sonra duzu əlavə eləyəcəyik üstünə, qoyacaq sobaya. Sobada da haradasa bir təqribi 3 saat, 3 saat yarım pişirəcək. İndi bilmirəm orada da indi çiğ çıxacaq, pişmir çıxacaq. Çünki birinci dəfə sobada pişirəm, temperaturunu bilmirəm indi onun. Alınar inşallah yəqin ki. Deməli ilk öncə orada sobada kömürdə yandıracaq. Deməli bundan qabaqki videoda kürəni necə hazırlamışam, indi öz bacardığımdan da çəkib qoymuşam. Yəni indi orada hazırlayacaq. Orada deməli odundan da pişirmək olar, kömürlə də pişirmək olar. Qazı da prosto indi kontrolunu çəkmişəm ki, bir də görürsən vaxt aparan bir yemək pişirəndə məsələn 3 saatlıq, 4 saatlıq odunun ona gücü çatmır da sönür. Tez-tez də açanda zəifləyir ocaq. Ona görə qazı çəkmişəm ki, yüngül xotda da qaz qalsın, eyni temperaturda pişirə bilsin. Belə ilk öncə indi biz ona kömür əlavə edəcəyik. Thank you.
Limonu həm mənə dadına görə vururam bura, həm də biraz üstü istansın, duzu üstü yoxdur, vuranda yaxşı yapışsın üstünə. Biraz bana böyle yağlı yerini biraz duzunu bol vururuz ki. Yağ biraz duz aparan şeydi. Yer büzmədim, yer büzmədim. Bak bu da ziya sayağı bir duzun içində induşka reseptidir ya. Yəni bunu indi vacib də gör ki, ancaq sobada, məsələn, kürə olmalıdır pişirməyə. Təndirdə də pişirmək olur. Evdə, məsələn, elektrik sobasında da pişirmək olur. Məsələn, duzda olmasa da boş faliqanın içində də püküb. Orada da qoya bilərsiniz, məsələn, pişsin. Yəni çox dadlı bir şey aldı. Belə pişirmişəm, sobada birinci dəfədir pişirirəm kürədə. Amma yəni sobada çox pişirmişəm. Yəni dadlı bir yeməkdir. Sturgul mənə duzdur. Duzu da deməli biraz istadıcı, laf belə su kimi yoxdur. Biraz nəm eləyəcək ki, çünki quru olsa duz yandırıcı, birbaşa yandırıcı. Biraz amma duz məsələn nə qədər ki nəm olsa, buxarı daha yaxşı pişirəcək onu. Deməli, buna yerləşmə deyə, onun üçün qabı
değişmeye lazım oldu. Böyle şeyler olur artık. Deyirəm bunu hazırlayıram, indi sökəcəm tuzu, çox tavuq pişmir, çiğ, belə şeylər də ola bilər, görək də inşallah. Şet istiliği var bu. Ödümeli spirtli bir de görsen yandırırlar maraqlı geldi ki görsen nedir? 95% spirt. Ya burada yerimiz mi? Oldu lezzetli. Lezzet hoş bize yedi. Yanar ayrı. Şimdi yiye. Ya böyle maraqlı çekicim de var. Işığı yandırın. Krampı da onun gözünüzü sıçrıyor. Yox, pişməməyi üçün ehtiyat edirdim ki, pişməz. Ama deyəsən, biraz yandırmışam. Deyəsən, dəqiq duyur. Yer üzme, yer üzme. Tamam, burada da yok.
Ya bu hissesini görmüşdünüz de. Kesmemiştim ha. Tam pitov idi. O özü yaxşıca paralanıb. Pomidor da koyayım içine. Gel. Böyle kesin sen için. Yer üzməm, həqiqətən də əladır. Siz də baxın, eləyin, abunə olun, like eləyin. Instagram səhifəsində Ziya Bak kanalına da abunə ola bilərsiniz. Orada da bəzi videoları tez məsələn canlıya çıxıb göstərirəm. Şirniyyat sevənləri xatırladım. Xanım Mətbəxdə kanalına da abunə ola bilərsiniz. Belə, yer üzməm. Abone olmayı unutmayın. Videomuzu beğenin. İstedim. Çin göğərtisi, bu göğərtidir, markovdur. Səbzi qovurmaya, indi bilənlər bilirdi, səbzi qovurmaya gedən bütün göğərtilərdən. Hərəsindən bir dəstə qatmışam. Sonra bir dənə markov qatmışam. Haradasa bir dənə nar da, bir orijinal nar vurulub. Yəni, çox gözəl, dadlı bir yemək alınıb bu da.